ordunun döyüş qabiliyyətinin formalaşdırılmasında ən böyük təcrübə müharibə meydanında qazanılır. Azərbaycan ordusu dünya orduları sırasında özünə məxsus yerə ən müasir silah-sursat təchizatı və yüksək döyüş peşəkarlığı sayəsində nail olub. Ordu quruculuğunda əsas məsələlərdən biri peşəkar kadr hazırlığıdır. Azərbaycan ordusunun kadr potensialı 44 günlük vətən müharibəsində və müharibədən sonraki hərbi əməliyyatlarda özünü yüksək səviyyədə göstərdi. Xalq bir yumruq kimi birləşdi və cəmi 44 gün ərzində bütün tarixi vəzifələr və strateji vəzifələr təmin edilmişdir. Bu 44 gün ərzində bir dəfə də olsun ordumuz geriyə addım atmamışdır. Ancaq irəli gedirdi və Şuşanın azad edilməsi tarixi hadisə olaraq eyni zamanda İkinci Qarabağ müharibəsinə son qoydu. Çünki ondan sonra Ermənistan kapitulyasiya aktına imza atmağa məcbur olmuşdur. Bizim qarşımızda ağ bayraq qaldırmışdır, təslim olmuşdur və beləliklə İkinci Qarabağ müharibəsi başa çatdı. Günü vətən müharibəsində biz xüsusən atlı qüvvələr tərkibində Murov dağ yüksəkliyinin azad olunmasında, Cəbrayılın, Füzulinin, Xocavəndin, Xocalının bir sıra kəndlərinin azad edilməsində və Şuşa şəhərinin azad edilməsində mən həmin qüvvələr tərkibində tapşırıqda olmuşam. Noyabrın 6-sında yaralanmışam. Noyabrın 8-i tam Şuşa şəhəri azad olduqdan sonra yəni geriyə təxliyə olmuşam. Füzuli, Cəbrayıl, Hadrut istiqamətinə gedən ağır döyüşlərdə iştirak eləmişik. Oradan bir neçə kəndin alınmasında, Hadrutun alınmasında ilə həm döyüş yoldaşlarımız, biz hamımız qəhrəmancasına döyüşmüşük.
44 günlük vətən müharibəsini Azərbaycan Silahlı Qüvvələri 4-cü, 5-ci nəsil silahlarla başa vurdu. Qürur duyulası haldır ki, ordumuzun şəxsiyyəti bu silahlardan istifadəni yüksək peşəkarlıqla mənimsənmişdi. Savaş Azərbaycanın tarixində unudulmaz bir səhvə, unudulmaz yeni bir həyat üçün bir başlanğıc idi. Döyüşü görmüş bir insan kimi deyirəm ki, yəni biz bu günlərim artıq firavanlıqla o zəfər yolunu gedirik. Və indən belə də bu zəfər, bu qələbə Azərbaycanın tarixində yüz illərlə, min illərlə danışacaq. Müharibə vaxtı özüm könüllü olaraq döyüşlərə qatılmışdım. Torpaqlarımızı azad eləmək üçün uşaqdan böyüyə qədər hamısı vətənimizin müdafiəsinə qalmışdı. Azərbaycan ordusunun 44 günlük vətən müharibəsində göstərdiyi qəhrəmanlıq bütün dünyanın diqqətini cəlb edib. Ordumuzun sessiz döyüş taktikası bu gün də hər kəsin maraq dairəsindədir. Müharibəni dildə eşitməklə fikirdə canlandırmaq başqa bir şeydir. Real yaşamaq fərqli bir şeydir. Müharibə çox ağır bir prosesdir. Orada necə deyim? Döyüş yoldaşlarını, canı bir qanı bir qardaşlarını itirirsən. Mən döyüş yolum başlayıb Kəlbəzər ərazisində Ömər Aşırımı deyilən yerdən başlayıb və oradan sonra Cəbrayıl istiqamətindən gəlib Cəbrayıl istiqamətinə hücuma keçmişik. Ta ki Qırmızı Bazar ətrafında gedən döyüşlər zamanı şəhid Hüseynatı Hüseyn Cavid onu yaralananda, onun yanına mərmi düşən zaman onu o döyüş meydanından yaralı vəziyyətdə çıxardanda yaralanmışam. Döyüş meydanına da xəstəxanaya aparmama baxmayaraq döyüş meydanına qayıtdım. Qayıdarkən qardaşımın şəhid xəbərini eşitmişəm. Qardaşım Elşən Mehbaliyev noyabr ayının 4-də döyüşün 40-cı günündə də şəhadətə qovuşub. Mən fəxr edirəm ki, Elşən kimi bir şəhidin qardaşıyam. Bütün Azərbaycanımızda olan şəhidlərimizin qardaşıyam. Yəni elə bir qardaşlarımız var, elə bir mərd igidlərimiz var. İgid ölər adı qalar. Dörd gün ərzində Azərbaycan əskəri, Azərbaycan zabiti vətənimizin hər qarşı uğrunda qəhrəmancasına döyüşdü. Hər yaşayış məntəqəsinin, strateji yüksəkliyin azad edilməsi üçün mükəmməl hücum planlarını reallaşdırdı. Biz hücum eləyən biz idi, düşmən müdafiədə idi. Amma gedirdin ki, yoxdur, qaçıblar. Düşmən Hadrut'a girəndə, məsələn, gedir ki, bizi görəndən sonra Hadrut'u boşaltdılar. Sonra oradan Qırmızı Bazarda neçə gün ağır döyüşlər getdi. Görürsən ki, düşmənin elə bir hücum eləmək, yəni bizi görəndən sonra çıxıb gedirdi. Çünki torpaq onların torpağı döldü. Gördülər ki, biz gəlirik, biz torpağın yəsi gəlir. Onlar da torpaqları qoyub qaçırdılar. Dəmir yumruğu əməliyyatı başlanan gün mən könüllü olaraq ərzə ilə müraciət etdim və biri oxtayadım, yollandım İnsali hərbi hissəyə. Sonra İnsali hərbi hissədən bizi təhkim edərək Tərtər rayonu, yəni indiki Su Qovşan adlanan yer, Tərtər Ağdərə və Su Qovşan istiqamətində olmuşam. Öz qohumlarımda şəhid olanlar var, 1-ci Qarabağ müharibəsində qazi olanlar var, gözünü itirənlər, ayağını itirənlər, qolunu itirənlər var. Vətənpərvər kimi böyüməyimizdə onların çox böyük rolu var. Biz qardaşımızla da müəyyən müddətdən sonra, yaş həddinə çatandan sonra hərbi peşəsini seçmişik və ikimiz də xüsusənətli qüvvələrdə, mən Azərbaycan xüsusənətli qüvvələr mənsub olmuşam. Qardaşım sualtı təxribat SAT kursunun, dəniz qüvvələrinin xüsusənətlərinin kursunu bitirmişdi.
müharibə zamanı minlərlə Azərbaycan gənci səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rayon və şəhər şöbələrinə axın edərək döyüşə yollanmaq və işğal altındakı torpaqlarımızı azad etmək istədiklərini bildirdilər. Burada xidmətin əməkdaşları müraciət edən gəncləri hərbi vəzifələri və ixtisasları üzrə komplektləşdirərək döyüşə yola salırdılar. Vətən müharibəsindəki zəfərdən sonra ordumuzun döyüş qabiliyyəti daha da yüksəlib. Azərbaycan ordusunun artan gücü həm də Ermənistandakı revanşistlərə ciddi xəbərdarlıqdır. Bu gün silahlı qüvvələrimizin demək olar ki, bütün hərbi hissələrində peşəkar döyüşçülər xidmət edir və orta ümumtəhsil məktəblərində müharibədə iştirak etmiş kadrlar çalışırlar. Onların təcrübəsindən yararlanmaq xidmətə yeni başlayan gənc əsgərlər və gələcəyin əsgəri olacaq şagirdlər üçün çox önəmlidir. Döyüşdən sonra hərbi rəhbər vəzifəsində işləyirəm və gənclərimizə hərbi vətənpərvərlik ruhunda biliklərimi çatdırıram. Məktəblilər arasında çox yüksək ruh var. Hərbi dərslərdə uşaqlar o qədər candan başlayan suallar, cavablar. Bugünkü gün mən hərbi yarışlar üçün uşaq hazırlayıram. Məktəbdə 14 uşaq hazırlayıram, 10 oğlan, 4 qız. Hərbi kurslar, hərbi belə deyə, yerişlər, yürüşlər, hərbi musiqilər, silahların sökülüb yığılması, daraqların sökülüb yığılması, yaralıların təxliyəsi. Onlar o qədər canla başla iştirak edirlər. Bu günləri mən özüm də tam orta məktəbdə hərbi müəllim işləyirəm və bu, belə deyim, özüm bu günlərim həmin o şagirdlərə, tələbələrə yəni aşılıram ki, belə deyək, təlimdə tər, döyüşdə zəfər. Bu şüar çünki hamısı qanla yazılıbdır. Tərində tər tökməsən, heç vaxtı zəfər çala bilməsən. Bizim də həmin o təlimlərin nəticəsi idi ki, vətən müharibəsinə qədər və vətən müharibəsindən sonra təlimlərin nəticəsi idi ki, şükürlər olsun ki, biz tam, belə deyək ki, düşmən üzərində zəfərimizi çaldıq. Peşəkar ordu yaratmaq üçün müxtəlif relyefdə və müxtəlif hava şəraitində vuruşmağı bacaran hərbiçilərin yetişdirilməsi davam etdirilməlidir. Bu da ciddi təlimlər vasitəsilə başa gəlir. Buna nəzər alan hərbiçilərimiz gecə və gündüz təlim şərciklərində öz döyüş hazırlıqlarını artırırlar.
Post-müharibə dövründə dövlətimiz təkcə ordunun yeni modelə keçidi, azad olunmuş ərazilərin minalardan təmizlənməsi və həmin ərazilərdə müasir tələblərə cavab verən yaşayış məntəqələrinin salınması ilə kifayətlənmədi. Bütün bu işlərdə paralel olaraq torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərimizin ailələrinə, eləcə də döyüş əməliyyatları zamanı sağlamlığını itirmiş qazilərimizə xüsusi diqqət və qayğı göstərildi. Bu kateqoriyadan olan insanların müayinə və müalicəsi, eləcə də müvafiq işlə təmin olunması dövlətin qarşısında duran ən vacib məsələlərdən biridir. Sosial sahədə vacib məsələlərdən biri şəhid ailələrinin və müharibə əlillərinin sosial müdafiəsidir. Deyə bilərəm ki, bu kateqoriyadan olan insanlara dövlət tərəfindən 14.800 fərdi ev və ya mənzil verilmişdir və bu kateqoriyadan olan insanların 100% evlərlə təmin edilməsi prosesi sürətlə gedir, o cümlədən bu il və gələn il bu işlər görüləcək. Post-müharibə dönəmində Azərbaycan ordusunun yeni modelə keçidi onun silahlanmasına da təsir edir. Müharibəyə qədər silahlı qüvvələrimizin arsenalı uzaq mənzilli raketlər, artilleriya qurğuları ilə zənginləşdirilirdisə, post-müharibə dönəmində yeni növ silahlara ehtiyac yaranır. Bunun üçün də ordumuzun həm silah anbarları, həm də avtomobil parkı yenilənir və daha da müasirləşdirilir.